Prezident İlham Əliyev Azərbaycanda qismən səfərbərlik elan edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən ölkədə qismən səfərbərlik elan edilib. Azərbaycan Respublikasının səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətində təsdiq edilmiş planlara uyğun olaraq hərbi vəzifəlilərin səfərbərlik üzrə hərbi xidmətə çağırılmasını və hərbi nəqliyyat vəzifəsindən irəli gələn tədbirlərin həyata keçirilməsini təmin etmək tapşırılıb. Sərəncam imzalandığı gündən qüvvəyə minir. Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə qismən səfərbərliyin elan edilməsi ilə bağlı müvafiq sənəd qəbul edilmişdir və Azərbaycan Respublikasının aidiyyəti dövlət strukturu, yəni səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti tərəfindən plana uyğun olaraq, yəni onlar tərəfindən müəyyən olunmuş plana uyğun olaraq bu istiqamətdə tədbirlər həyata keçiriləcəkdir və bildiyiniz kimi bundan bir müddət öncə Azərbaycan Respublikasında hərbi toplanış tədbirləri həyata keçirilirdi ki, bu hərbi toplanış tədbirləri əsnasında da ehtiyatda olan hərbi mükəlləfiyyətli olan şəxslərin və hərbi qulluqçuların hərbi toplanışlara cəlb olunması istiqamətində tədbirlər həyata keçirilirdi.